cümə axşamı Cəbrayildə aparılan axtarış tədbirləri zamanı mina partlayışı baş verib. Erməni mediasının yazdığına görə, kənd Horadizdə baş verən hadisə nəticəsində operativ qrupun komandiri 1975-ci il təvəllüdlü, adı açıqlanmayan şəxs sağ ayağından yaralanıb. Qarabağ ermənisinə ilkin tibbi yardımı Azərbaycan hərbiçiləri göstərib. Daha sonra isə o Xankəndi tibbi mərkəzinə çatdırılıb və üzərində cərrahiyyə əməliyyatı aparılıb. Ermənilərin bildirdiyinə görə atəşkəsdən sonra bu onların Qarabağda üzləşdiyi üçüncü hadisədir.